Gəlin İmam Əlinin bəyanına əsasən peyğəmbərimizin gözəl adətlərindən bəzisinə nəzər salaq. Heç vaxt görülməmişdir ki, Allah Rəsulu kiminləsə görüşüb əl sıxışsın və tərəf müqabilindən daha tez əlini çəksin. Kiminsə qarşısında əyləşib ayaqlarını uzatsın. İki iş arasında seçim etmək durumunda qalsaydı, yalnız ən çətin işi seçərdi. Yalnız Allahın haram etdiyi şeylər pozulduqda, yaxud Allahın ehtiram saxlanılmasını əmr etdiyi şeylərin hörməti aradan getdiyidə qəzəblənərdi. Onun qəzəbi də Allaha xatir idi. Ölənə qədər heç vaxt söykənən halda yemək yemədi. Ondan bir şey istənildiyidə heç zaman cavabında xeyr demədi. Heç bir ehtiyaclının istəyini geri çevirmədi. O həzrətin namazı tamamlamaq baxımından bütün namazlardan daha yüngül, xütbəsi isə bütün xütbələrdən daha qısa idi. Cəmaat o həzrəti ondan gələn xoş ətrin sayəsində tanıyardılar. Dəfələrlə belə buyurardı: "Sizin ən üstününüz daha çox xoş əxlaqlı olanınızdır." Hər dəfə söz danışarkən təbəssüm edərdi. Həmişə cəmaatla zarafatlaşardı və bununla da onları sevincli etməyə çalışardı. Ancaq zarafat edərkən həqiqətdən başqa bir şey danışmamaq o həzrətin adətlərindən idi. Özünə görə kimsədən intiqam almadı. Əksinə, kim onu incitsəydi, həmin şəxsi əff edərdi. Əgər müsəlmanlardan kimsə 3 gün görünməsəydi, onu axtarardı. Əgər desəydilər ki, səfərə çıxıb, onun üçün xeyir dua edərdi. Əgər desəydilər ki, həmin adam evdədir, onun ziyarətinə gedərdi. Əgər desəydilər ki, xəstədir, dərhal ona baş çəkməyə gedərdi.